Oğuzun Xalxal kəndinin içməli su problemi sona çatdı. Kəndə içməli su xətti çəkilib. Azərbaycan hökuməti və Dünya Bankının birgə maliyyələşdirdiyi 2-ci Azərbaycan kənd investisiya layihəsi çərçivəsində həyata keçirilən içməli su xəttinin çəkilişi layihəsinin icrası başa çatıb. Bu münasibətlə keçirilən mərasimdə bildirilib ki, rayon mərkəzindən 17 kilometr aralıda yerləşən Xalxal kəndinin əhalisi uzun illərdir içməli su sarıdan əziyyət çəkirdi. Dağlar qoynunda yerləşən bu kəndə ilin bütün fəsillərində, xüsusilə yay aylarında çoxlu turist gəlir. İçməli suyun olmaması turizm obyektləri üçün də müəyyən problemlər yaradırdı. İcma üzvlərinin müraciətlərini nəzərə alaraq layihə çərçivəsində kəndin şimal hissəsindən 7 kilometr məsafədən su xətti çəkilib və kənd daxilində 4 yerdə bulaq qoyulub. Şəbəkə yaradılıbdır. Bax, belə gördüyünüz şəbəkələrdir. 7 dənə planda nəzərə tutulmuşdur. Amma cəmaatın xahişini nəzərə alaraq sağ olsunlar, 22-yə çatdırıblar bunu sayını. İllərdən bəridir ki, biz suda çox çətinlik çəkirik, axar sulardan istifadə edirik. Bütün qadınlarımız adından, yaşlılarımız adından öz minnətdarlığımı bildirirəm.